Mənim adımı blokunun sentyabrın 16-sında İrəvanda keçirilən seçki qabağı təbliğatı zamanı çıxış edən Ermənistanın baş naziri Nikol Paşinyanın son 3 gün ərzində Ermənistan silahlı qüvvələri tərəfindən 3 Azərbaycan əskərinin öldürülməsi barədə dediklərinə Müdafiə Nazirliyindən cavab verilib. Nazirlikdən Axaraz'ın sorğusuna cavab olaraq qeyd edilib ki, xaosun hökm sürdüyü Ermənistanda həmişə olduğu kimi bu dəfə də ölkənin hərbi rəhbərliyi baş naziri aldadaraq ona yalan məlumat verib. Stat: Ermənistanın baş naziri isə yalan məlumatlardan belə yararlanaraq onları böyük həvəslə öz xalqına çatdırmaqla ictimaiyyətin diqqətini apardığı uğursuz siyasətindən yayındırmağa çalışır. Müdafiə Nazirliyi rəsmi olaraq bildirir ki, Azərbaycan ordusunun bölmələri heç bir döyüş itkisi verməyib və cəbhə xətti boyu əməliyyat şəraitinə tam nəzarət edir.